Bakıda çovğun olacaq, temperatur 3 dərəcəyə düşəcək, xəbərdarlıq edildi. Bakıda və Abşeron yarımadasında havanın minimal temperaturunun yanvarın 19-dan 20-sinə keçən gecə 0 dərəcəyə yaxın, 21-22 gecə saatlarında isə 0-3 dərəcə şaxta olacaq. Report xəbər verir ki, bununla bağlı Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Bildirilib ki, Bakıda və Abşeron yarımadasında yanvarın 19-u axşamdan 21-i səhərə qədər hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar yağacağı gözlənilir. Yağıntılı və küləkli hava şəraiti ilə əlaqədar qısa müddətli çovğun olacağı ehtimal olunur. Azərbaycanın rayonlarında müşahidə olunan qeyri-sabit hava şəraitinin yanvarın 21-i gündüzə qədər davam edəcəyi, arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar yağacağı gözlənilir. Havanın minimal temperaturunun dağətəyi rayonlarda 6 dərəcəyə qədər şaxta, dağlıq rayonlarda 7-12 dərəcə, yüksək dağlıq ərazilərdə isə 18-23 dərəcə şaxta olacağı gözlənilir. Ölkə ərazisində, xüsusən də dağlıq və dağətəyi rayonlarda yollar buz bağlayacaq.